Salam dostlar, hər vaxtınız xeyir. Bu videoda sizə yeni bir yatırım saytı göstərəcəm. Bitcoin madencilik saytıdır dostlar. Burada gördüyünüz kimi 3 dənə yatırım paketi var. Gündəlik 1.5% verir. Minimum yatırım 10 dollardan 2000 dollara candı. Gördüyünüz kimi toplam gəlir 80% olur. Yəni 120 gün ərzindədir. Təbii ki, yatırım eləməyi məsləhət görmürəm. Çünki bu tip saytlar bir 50 gün maksimum işləyəcək. 50 gün ərzində də biz qoyduğumuz pulun yarısını götürməyəcəyik. Və bağlanacaq bu sayt. Yenə də dostlar, yatırım planlarını başa salın. Məsəl üçün 100 dollar vursaq dostlar, 120 gün ərzində 180 dollar pul götürəcəyik dostlar. Yəni 1.5% verir günlük. 120 günlükdir təbii ki, paket. İkinci paket isə dostlar 2000 dollardan 10000 dollara çatanda yatırım. Bu da 120 günlükdür, amma bunda 3% verir. Toplam 260% olur. Məsəl üçün 2000 dollar yatırsaq, yəni hardasa 4000 5200 pul götürəcəyik dostlar. Və burada da ultra paketdir. Yəni bunu heç anlatmam, çünki yatırım edən olmayacaq. Gördüyünüz kimi Bitcoin və Perfect Money ilə yatırım eləmək mümkün deyil yalnız. Burdan sizə hesabımıza daxil olaq. Sizə necə yatırım eləyə bilərsiniz onu göstərəcəm. Bəli dostlar, invest yazılan yerdən depozit eləyirik. Burada dostlar, ilk olaraq hansı paketə yatırım eləyiriksə onu seçirik. Burada depozitə basırıq. Burdan dostlar, from account balance yazılan yeri seçsək, yəni balansımızda olan pullandı eləyirik depoziti. Buraya yazırıq məbləği, təbii ki də minimum 10 dollardan 2000 dollara candı maksimum ilk paketdə. Məsələn, üçün yazırıq 100 dollar. Burdan dostlar, from payment kategoriyayı seçirik və burdan nə ilə yatırım eləyəcəyik? Perfect Money və yaxud Bitcoin. Məsələn, Bitcoin ilə yatırım eləmək istəyirik. Bitcoin seçirik və burada dostlar, bitirəcəyini seçib depozitə basırıq. Gördüyünüz kimi dostlar, Zavəşit Bokukoya basırıq. Dostlar, Coin Payment hesabımıza daxil olacaq avtomatik olaraq və gördüyünüz kimi burada yazılan məbləği ödəyəcəyik dostlar. 1 milyon 400 min Satoshi. Bəli dostlar, bərəngimizi yatırım eləyirik. Burada My Deposit yazılan yerdən depozitinizə baxa bilərsiniz. My Shidrav yazılan yerdən də çəkdiyiniz pula baxa bilərsiniz. Shidrav yazılan yerdən də pul çəkirik. My Transcriptions yazılan yerdən dostlar, elədiyiniz depoziti, elədiyiniz çəkimləri falan görə bilərsiniz. Bəli dostlar, buradan pul çəkirdik. Buradan dolları seçirik. Minimum 1 dollarda çəkim. Gördüyünüz kimi maksimum 10.000 dollar. Buradan dostlar, nə ilə pul çəkəcəyik onu seçirik. Perfect Money və yaxud Bitcoin. Enter Shidram olad. Nə qədər pul çəkəcəksə onu yazırıq və kodu yazırıq dostlar. Yəni qeydiyyatdan keçdiyimiz kodu və Submit-ə basırıq və 24 saat içində bu onaylanacaq. Bəli dostlar, bu videodan bu qədər. İzlədiyiniz üçün təşəkkür.